Koronavirusun profilaktikasına dair metodiki göstərişlərin icrasını nəzarət məqsədilə Qida Təhlükəsizliyi Agentliyi ictimai iyaşa müəssisələrində reydlər aparır. Tələblərə əməl etməyən müəssisələrlə bağlı qanunvericilik çərçivəsində müvafiq tədbirlər görülür. Pandemiya dövründə ictimai iyaşa müəssisələri Nazirlər Kabinetinin qərarına uyğun olaraq öz fəaliyyətlərini həyata keçirməlidirlər. Qərara əsasən, insanların sıx toplaşmasının xəstəliyin yayılma intensivliyinə birbaşa təsirini nəzərə alaraq, ictimai iyaşə müəssisələrinə müştəri qəbulu 2 dəfə azaldılmalı və müvafiq olaraq hər adam başına müəyyən edilən sahə 2 qat artırılmalıdır. Eyni zamanda, qida qəbulu zallarında oturacaqların ara məsafəsi eyni masa arxasında 1 metrdən, masalar arxası məsafə isə 2 metrdən az olmamalıdır. Paytaxtın hər bir ictimai iyaşə müəssisəsinin qarşısında həmin müəssisənin qida qəbulu yerləri ilə bağlı bu lövhələrin olması vacib məsələlərdən biridir. Müştərilər bu lövhələrdə, restoranlarda qaydalarla tanış olduqdan sonra əyləşə bilərlər. Masa arası məsafənin qorunması isə əsas şərtlərdən biridir. Bu proses paytaxtla yanaşı regionları da əhatə edir. İctimai iyaşə müəssisələrində tələblərə əməl olunmaması halları aşkarlandıqda qanunvericilik çərçivəsində müvafiq tədbirlər görüləcək. Həmin lövhələrdə İctimai iyaşə müəssisəsinin qida qəbulu sahəsinin qeyd olunmalıdır. Eyni zamanda qeyd olunan qərardakı normalara uyğun, həmin sahəyə uyğun sıxlıq, yəni neçə adam, şəxs xidmət göstərmək üçün qəbul oluna bilər, bunlar öz əksini tapmalıdırlar həmin məlumat lövhələrində. Və eyni zamanda qida qəbulu sahəsi də masalar həmin normalara uyğun yerləşdirilməlidir. Qida sahəsində fəaliyyət göstərən sahibkarlıq subyektləri və istehlakçılar pandemiya ilə bağlı tələblərə ciddi əməl etməyə çağırılır. Elmir Məmmədov, Xalid Əliyev, Vüsal Qaraca, Xəbərlər.